Salam aleyküm əziz değerli müştəriler, değerli izleyiciler. Yeni bir günde, yeni bir mənzildən yine karşınızdayam. Mənzilimiz Yeni Yasamalda Albalı Şahbaxçasının tam yanında yerleşir. Qazlıdır, tam yaşayışlı binadır. Yani 70 kvadratdan ibarət olan 2 otaqlı bir mənzildir. Değerli izleyicilerimiz, Allah ev olmayanlar ev qismət eləsin. Ekrana yaxın eyləşin və kanalımıza abunə olun və yeni mənzillərdən yenə yəni karşınızda olacaq değerli izleyiciler. Bura mənzilin zal hissəsidir. 70 kvadratdan ibarətdir. 16 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Gördüyünüz kimi mənzilimiz tam təmirli vəziyyətdədir. Və buradan zaldan gözəl belə mətbəximiz giriş var. Gördüyünüz kimi mətbəximiz də kifayət qədər genişdir. Albalı uşaq bağçasının tam yanındadır. Bura dəyərli izləyicilər, Albalı uşaq bağçasıdır. Düz onun yanındadır. Qazlı binadır, tam yaşayışlı binadır. Hələ ki sənədlərimiz müqavilədir, yaxın zamanlarda çıxarış veriləcəkdir. Bina tam yaşayışlıdır. Mətbəxi yeri planda görsədim, yəni xanımlar ən çox sevdiyi hissədir. Yəni hər zaman videonun mətbəx bölümün yəni gözləyirlər. Bura isə balaca balkonumuzdur və dəyərli izləyicilər kombimiz və konserimiz burada quraşdırılıbdır. Zalda yenə iri planla göstərdim sizə. Kifayət qədər geniş zaldır. Haradasa bir 24-25 kvadrata malik bir zaldır. İri planla göstərdim. Belə dəyərli izləyicilərimiz, bura isə mənzilimizin dəhlizi hissəsidir. Gördüyünüz olan yerlərin hamısı istipoldur. Bura yəni qranitdir, yəni parketli laminat istilli qranitdir. Bura isə santer qovşaqdır. Gördüyünüz kimi tam təmirli vəziyyətdədir, yəni yaşayışlı mənzildir. Bina da tam yaşayışlıdır. Bura yataq otağımızda gördüyünüz kimi kifayət qədər genişdir. Belə dəyərli izləyicilərimiz, mənzilimiz yerləşir Albalı Uşaq Bağçasının yanında 16 mərtəbəli binanın 6-cı mərtəbəsində. Belə deyim, ətrafımızda 308 nömrə məktəb var binanın ətrafında. Albalı Uşaq Bağçası var, Araz Market var, Bravo Market, 2 sürətli lifti var, yeraltı parkovkası və geniş həyəti var. Belə dəyərli izləyicilərimiz, ilkin qiymət 95 min manatdır. Real alıcıya ev sahibi endirim nəzərdə tutur. Belə kanalımıza abunə olub bizi izləməyi unutmayın və yeni mənzillərlə yenə qarşınızda olacaq. Bizi izlədiyiniz üçün